biləyimizdə bir yumruğa döndük o gecə bizdə. Yıxıb köləliyi ürəyimizə cəsarət mülkünü tikdi şəhidlər. Onlar susturulan haqqı dindirər, qaraca torpağı qiymətləndirər, donan vicdanları qeyrətləndirər, ax ev vicdanı çəkişək. Qatil cümləsinə qurban gedərkən, gözünü sabaha dikdi şəhidlər, ütrəkli bayrağı öz qanları ilə vətən göylərinə çəkdi şəhidlər. Zalim ölməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəhidçəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölümü kamına çəkdi şəhidlər. Qala, nə iş günəşə o, ölü kamında bu ana yurdu, quzul düzlüyündəki o qoca qurdu, doğru bir şəkili çəkdi şəhidlər. İnsan insan olur öz günəri ilə, millət millət olur xeyri şəri ilə, doğranın uğruna cəsətləri ilə, azar